Ruhani dövləti Urmu gölünü bəhanə edərək cinə-cinəyi Azərbaycan Türk xalqından oy yığmağa çalışır. İran hökumətinin xarici işlər baxanlığının mavini Abbas Əraqçı 2 gün öncə Urmiyaya getdi və başqa neçə ölkə ilə birlikdə Urmu gölünün qurtarılma projələrinin başlanmasını iddia etdi. 4 il öncə İran Cumhurbaşqanı Həsən Ruhani seçimlərdən öncə Cinəy Azərbaycan Türk xalqına bir çox vədələr vermişdi və bu vədələrin biri Urmu gölünün qurtarılması idi. Ancaq Cumhurbaşqanlığa seçildikdən sonra İranın öncəki Cumhurbaşqanları kimi bütün vədələrini unutdu və Urmu gölünə nəzərdə alınan budca belə verilmədi. Cinə Cumhurbaşqanlıq seçimi üçün Ruhani və ona bağlı olanlar Urmu gölünü bəhanə edib və Cinəy Azərbaycan Türk xalqından oy gözləyirlər. Cinəy Azərbaycan Türk xalqı həm Pəhləvi rejimi və həm İran İslam rejimində soyçu siyasətlər ilə qarşı-qarşıya qaldıqlarını və qarət olunduqlarını görür və bu hilələr qarşısında uyanıqdırlar və Cumhurbaşqanlıq seçimlərini təhrim ediblər.